Ermənistan silahlı qüvvələrinin Xocavənd rayonunun Qaradağlı kəndini işğal etməsindən 29 il ötür. Erməni hərbi birləşmələri Xankəndidə dislokasiya olunmuş 366-cı motatıcı alayın hərbi texnikasının və canlı qüvvəsinin dəstəyi ilə 1992-ci il fevralın 15-dən başlayaraq Azərbaycanlar yaşayan Qaradağlı kəndinə hücum edib. 2 gün çəkən ağır döyüşdən sonra müdafiəni yaran ermənilər fevralın 17-sində kəndi işğal ediblər. İşğal zamanı əsir götürülən azərbaycanların 43 nəfəri Xankəndinin 2 kilometrliyində güllələnib. Sonra isə onlardan bəzilərinin başı kəsilib. Həmin günü isə hadisə şahidləri bu cür xatırlayır. Fevral ayı mənim üçün çox ağır aydı. Fevral ayı gələndə elə bir ki, necə deyim, mən heç vaxt bu ayı özümə yaxşı hiss eləm, belə hesab eləmirəm də. Demək olar ki, ayın biri gəldisə mənim ağır günlərim başlayır. Həmin anlar mənim, həmin o 17-si bizim keçirdiyimiz günlər, heç vaxt unutmaram o günləri. 16-sının günündən 17-sini keçən günü ağır döyüşlər getdi. Bizim kəndimizə heç aradan kömək getmədi. Döyüşdülər. 3 gün, ayın demək olar ki, 13-dən 17-sinə kimi döyüşdülər. Heç aradan bizim kəndimizə kömək getmədi. Tam axır silahlarına kimi döyüşdülər. 16-sı, 17-si günü bunlar silahları qutardı, bunları şəhid elədilər. Eşitdi, silos quyusuna töküblər onları. Sonra atam 50 gün girovluqda qaldı, Tağıyev deyib o, Telman da onun oğludur. Heç özünün yanında olmuyub, atam ayrı maşına qoyublar, onu ayrı maşına nağıl elədiyinə görə. Qaradağlı kəndi uğrunda gedən döyüşlərdə Telman Tağıyev böyük qəhrəmanlıq göstərən döyüşçülərdən olub. İndi hər il dönümündə ailəsi onun şücayətindən ürək dolusu danışır. Mənim orada yoldaşım başından yaralanıb. Orada deyilənə görə, mən orada olmamışam, qaynatam olub, atam olub, qürov düşüblər. Bacımın yoldaşı orada olub, orada qürov düşübdü. Onların deməklə, kənd sakinlərinin deməklə orada mənim yoldaşım qəhrəmanlıq eləyib. Neçə dənə ermənilər öldürüb. Bunları yığıblar, maşına, kamaza aparırlar. Bərif bulağı deyilən yerdə deyiblər, kim vətən istəyir, düşsün. 10 nəfər düşüb, mənim yoldaşım da düşüb. Bu gizlinç saxlayıbdır özündə, qranat saxlayıb. O qranatına kim düşüb, kim düşsün demələ neçə dənə ermənin üstünə atıb qumbaranı partlayıb. Neçə dənə erməni öldürüb, özü də onlarla bərabər şəhid olub. Mən özüm Ağdamda olurdum, böyük bacısıyam Telman, Tağıyev Telman. Uşaqları gətdi mənə təhvil verdi, yoldaşın uşaqları. Özü vertolyotla qayıtdı kəndə, dedi mən heç vaxt kəndi də şey eləməmiş, gəlmərəm. Qardaşımı elə qranat atıb ermənini öldürüb, qırıb neçə dənə ermənini, özü də şəhid olub. Atamı da sonra dəyişdilər, verdilər, gözünün birini töhmüşdülər, kör eləmişdilər. Mənim atam qəhrəmanlıq eləyib. Mən fəxr edirəm, belə bir şəhidin qızıyam. Onun şəhid olmağı ilə fəxr edirəm ki, yəni, hara gedirəm, gedəm şəhid qızı. Şəhidin, yəni, hörmət görürəm. Qeyd edək ki, işğal zamanı kənd tamamilə dağıdılıb, dinc, əlyalın əhaliyə, günahsız uşaqlara, qadınlara və qocalara amansızcasına divan tutulub. Faciə nəticəsində Qaradağlıdan girov götürülən 117 kənd sakinindən 80-ə yaxını xüsusi amansızlıqla qətlə yetirilib, 6 nəfər itkin düşüb.